İyulun 26-sından etibarən Ermənistan özünün ənənəvi və mənfur təxribatlarına yenidən start verib. Bu dəfəki təxribatların başında təkcə tarixi erməni saxtakarlığı deyil, Qərbin antitürk dairələri və Avropa İttifaqı dayanır. Əslində nə baş verir? Ermənistan Qarabağa humanitar yardım karvanı yola salıb. Erməni mənbələri bildirirlər ki, yardım karvanı bölgədə humanitar böhranın dərinləşməsi və Qarabağda yaşayan ermənilərin çağırışları əsasında yata keçirilir. Maraqlısı odur ki, 19 yük maşınının hərəkət marşrutunu Avropa İttifaqının nümayəndələri Ermənistan rəsmiləri ilə birlikdə izləyir. Amma ortada başqa bir əmma var. Onlar bu yükləri Laçın dövlət sərhəd buraxılış məntəqəsindən keçirmək istəyirlər. Özü də israrla. Necə deyərlər, əslində məqsəd Qarabağda yaşayan ermənilərə yardım etmək yox, Azərbaycana qarşı növbəti təxribat hazırlamaqdır. Nə üçün? Əvvəla Brüsseldə əldə olunan razılaşmaya əsasən Ağdam-Xankəndi yolu bütün növ yardımların daşınması üçün tam hazırdır. Əgər həqiqətən də Qarabağda yaşayan ermənilər acdırsa, humanitar böhran yaşanırsa, niyə bu yardım karvanının Ağdam-Xankəndi yoluna deyil, məhz Laçın dəhlizindən daşınmasını israr edirlər? Əgər ermənilər acdırsa, bir gündür o yük tırlarını niyə Azərbaycanın təklif etdiyi yolla daşımırlar? Deməli, kələfin ucu göründü. Üzərində spayka yazılan yük tırları sistemli şəkildə erməni təxribatların daşıyıcı mələyinə çevrilib. Bu fotoya diqqətlə baxaq. Bəs sual olur. Ermənistan və onun havadarları yardım yüklərinin məhz Laçın dövlət sərhəd buraxılış məntəqəsindən keçməsi üçün niyə dirəniş göstərir? Bunun çox sadə səbəbi var. Əgər bu yük karvanı Ağdam-Xankəndi yoluna keçərsə, ermənilərin 7 aydır şüvən saldığı humanitar böhran nağılları da bir dəfəlik iflasa uğrayacaq. Daha Laçın dəhlizi ilə bağlı heç bir siyasi şov nümayiş etdirə bilməyəcəklər. Digər tərəfdən, Ermənistan-Azərbaycan arasında sülh müqaviləsinin imzalanması üçün Avropa İttifaqı ölkəmizin ortaya qoyduğu əzmi sarsıtmağa çalışır. Amma biz bu əzmi iradəni 2020-ci ildə 44 günlük müharibədə göstərdik. Ən maraqlı məqamlardan biri odur ki, Avropa İttifaqının rəhbərliyi Ağdam-Xankəndi yolunu dəstəklədiyini bəyan etmişdi. O zaman bu riyakarlıq nəyə lazımdır? Avropa İttifaqının nümayəndələri ermənilərdən də betər canfəşanlığı niyə edirlər? Avropa İttifaqının Ermənistandakı missiyası bildirir ki, Azərbaycan hökumətinin Ağdam yolu ilə ərzaq məhsullarının daşınmasına hazır olduğunu bildirməsindən məlumatlıdır. Lakin bu yol Laçın dəhlizinin yenidən açılmasına alternativ ola bilməz. İndi sual edirik, görəsən niyə? Avropa İttifaqı anlamaq istəmir ki, Azərbaycan öz sərhədlərinə nəzarət etmə hüququnu əlində saxlayır. Buna görə də heç bir qüvvə bu hüququ bizim əlimizdən ala bilməz. Əgər həqiqətən də məqsədiniz ac ermənilərin qarnını doydurmaqdırsa, o zaman yüklərinizi Ağdam-Xankəndi yolundan daşıyın. Əks halda bütün oyunlarınızın iflasını elə bu şəkildə izləməli olacaqsınız. Samir Feyruzov, Post TV.